Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən Abşeron rayonundakı Bakının Ramana və Xocəsən qəsəbələrindəki yeni yaşayış komplekslərindən daha 50 mənzil şəhid ailələri və müharibə əlillərinə, gözdən əlilliyi olan şəxslərə, dövlət uşaq müəssisələrinin məzunlarına təqdim edilib. Abşeron rayonunda mənzillərin təqdim edilməsi tədbirində Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin müavini Anar Kərimov və milli qəhrəman İbad Hüseynov iştirak ediblər. Anar Kərimov Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun bir il əvvəl 44 günlük vətən müharibəsində əldə etdiyi tarixi zəfərdən bəhs edib. O, post-müharibə dövründə şəhid ailələri və qazilərlə bağlı geniş miqyaslı dəstək tədbirlərini diqqətə çatdırıb. Ümumilikdə 31 min şəhid ailəsi üzvü və qaziyə, erməni terrorundan zərər çəkən şəxsə 39 min istiqamətdə dəstək göstərildiyini vurğulayıb. Cari ilin əvvəlindən şəhid ailələri və müharibə əlilləri üçün sosial ödənişlərin növbəti dəfə ciddi şəkildə artdığını qeyd edib. Nazir müavini ötən dövrdə 11 minə yaxın şəhid ailəsi və müharibə əlillərinin Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən mənzil və fərdi evlə təmin edildiyini deyib. Dövlət başçısının sərəncamı ilə 2021-2025-ci illərdə daha 11 min mənzil və fərdi evin bu kateqoriyalardan olanlara verilməsinin nəzərdə tutulduğunu bildirib. Mənzil proqramı davam edir. Bu il ərzində 3 min mənzilin verilməsi planlaşdırılır. İndiyə dək 1750 mənzil verilmişdir və sevindirici halda ki, son dövrdə, son 3 il ərzində mənzil proqramı 5 dəfə genişləndirilmişdir. Digər bir vacib məsələ də Cənab Prezidentin xüsusi tapşırığı ilə mənzillər yalnız şəhid ailələri və müharibə əlilliyi olan şəxslər deyil, eyni zamanda vətən müharibəsi qəhrəmanlarına, gözdən əlilliyi olan şəxslərə də verilir və dövlət uşaq müəssisələrinin məzunlarına da verilir və beləliklə də bu il ərzində ümumilikdə 2000-dən artıq mənzilin verilməsi həyata keçirilmişdir. Bununla paralel olaraq bilirsiniz ki, post-müharibə kontingentinə aid sosial dəstək tədbirləri davam edir. 31 mindən artıq şəxsə sosial müdafiə tədbirləri həyata keçirilmişdir. Həm reabilitasiya xidmətləri göstərilir. İyun ayından məşğulluq marafonu başlanmışdır və düşünürük ki, bu proqramlar paralel olaraq ilin axırına kimi uğurla davam edəcək. Ehtiyatlı olan baş çavuş, milli qəhrəman İbad Hüseynov şəhid ailələrinə, müharibə əlillərinə mənzil verilməsinin onlara yüksək dövlət qayğısına daha bir təzahürün olduğunu vurğulayıb. Bizim Ali Baş Komandanımız zəfər qazandığı kimi də bu gün də bütün diqqətini o zəfər qazanmış, yəni o uğra canların qanlarını qoymuş döyüşçülərə aidığı diqqətdir. Mən döyüşçülərimizi, qazilərimizi təbrik edirəm. Mənzillərlə təmin edilən vətəndaşlar sosial məişət şəraitlərinin yaxşılaşdırılmasına, müasir tələblərə uyğun yaşayış şəraitinin yaradıldığı yeni mənzillərlə təmin edildiklərinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.